Bu qoşunağıra görmüşük. Biraz əvvəl dediniz ki, yəni bizim milli adət ənənələr filan, yəni alətlər. Bəs bu nədir? Bax bu 2 dənə çubuq və bu. Bu laxtı alətidir. Hı. Bizim zonada olurdu. Halıq mahallıydı. Bu hər yerdə var. Talışların yəni işlətdiyi bütün musiqi alətləri belədirmi? Əsasən Leyrişdə bu icad olunub. Bunu yönürük və içini yönürük. Aha, bu nə ağacıdır? Bu da yalancı qozdur. Yox, bu palıddır. Palıd. Bu da palıd. Bu da palıd. İndi yaxşı, bu nə səsi çıxardırsınız siz bununla? Akord tutursunuz yoxsa necə? Yox, hələ qoşanağara kimidir. Qoşanağaranı əvəz edir. Qoşanağara kimi? Tut bir dənə bunu çərhəmizə. Hörmətli tamaşaçılar, bu Medin Palış qoşanağara. Tut mikrofonu bura Sərhənin üstə. Necədir vaxtı ya? Bu da fərqli bir yenə deyirəm, talış milli qədim musiqi aləti, lakto.